Salam, dünən səhər saatlarında cəbhənin Ağdam rayonu istiqamətində düşmən tərəfindən açılan snayper atəşi nəticəsində şəhid olan Azərbaycan zabiti 36 yaşlı mayor Aygil Omarov bugün doğulduğu Qaxan Lələpaşa kəndində torpağa tapşırılıb. Ötən gün şəhid olan Azərbaycan Silahlı Qüvvələrinin hərbi qulluqçusu mayor Aygil Omarovun nəşi Qax rayonuna gətirilib. Mayorun nəşi rayon mərkəzində böyük izdihamla qarşılanıb. Şəhidli vida mərasimi onun boya başa çatdığı Lələpaşa kəndindəki evində keçirilib. Daha sonra şəhid 12:00-da Lələpaşa kənd qəbirstanlığında dəfn olunub. Xatırladaq ki, ötən gün ermənilər cəbhə xəttində atəşkəs rejimini kobud sürətdə pozmaqla növbəti dəfə təxribat törədib. ATƏT-in Minsk qrupunun həmsədrlərinin Respublikamıza səfərdə olduğu bir vaxtda, mayın 30-da, səhər saatlarına cəbhənin Ağdam rayonu istiqamətində düşmən tərəfindən açılan snayper atəşindən Azərbaycan ordusunun hərbi qulluqçusu Omarov Aygil Akifoğlu şəhid olub. Torbağında can qoydu. Əvvəl balamın atası 4 il Qarabağda can qoydu. Arzusu yəyində qaldı mənim balamın. Can balam, şirin balam. Canını qurban eləyəm balam. 18 il can qoydu mənim balam. İl yarımı qalmışdı, ay qalmışdı. Deyirdi, biraz da dözək, il yarım qalıbdı. Aydın Mirzəzadə parlamentin bugün keçirilən iclasında mayın 30-da şəhid edilən zabitimizlə bağlı mövqeyini açıqlayıb, o snayperçilərə müraciət edərək deyib ki, Ermənistanın baş naziri Nikol Paşinyan, müdafiə naziri və digər rəsmilər cəbhə xəttinə gəldikdə onları vursunlar. Orduya, əskərlərə və zabitlərə əmr etmək ixtiyarım yoxdur, ancaq snayperlərə müraciət edirəm ki, Paşinyan Qarabağa səfər edərkən onu vurun. Belə bir təkliflə Millət vəkili Aydın Mirzəzadə parlamentin bugün keçirilən iclasında mayın 30-da şəhid edilən zabitimizlə bağlı mövqeyini açıqlayarkən çıxışında deyib. Stat, mən Azərbaycan ordusuna əmr etmək hüququna malik deyiləm, ancaq snayperlərə müraciət edirəm. Ermənistanın baş naziri Nikol Paşinyan, müdafiə naziri və digər rəsmilər cəbhə xəttinə gəldikdə onu vurun. Qoy bu, Ermənistana dərs olsun, ya Ermənistan bu təxribatlara son qoymalı, ya da işğaldan əl çəkməlidir. Əgər Ermənistan buna son vermirsə, ordu buna sərt mövqe bildirməlidir. Statın sonu. Bugün səhər saatlarında metronun 28 may stansiyasında intiharə cəhd hadisəsi baş verib. Orta yaşlı qadın özünü qatarın altına atıb, xoşbəxtlikdən qadının həyatını xilas etmək mümkün olub. Bugün səhər saatlarında metronun 28 may stansiyasında orta yaşlı xanım özünü qatarın altına ataraq intihara cəhd edib. Xanım xilas edilib, ayağının isə elektrik cərəyanından yandığı bildirilir. Sahibə verə bilərsiniz. Mən jurnalistəm. Mən işimi görürəm. Nə yaxşı jurnalistsiniz? Rica edirəm, informasiya verin. Nə baş verir? İnformasiya anket metropolitenin dairəsinə alaq. Tamam, Avropadakı aktivistlər yeni aksiyaya başlayırlar. Onlar Azərbaycanda yanacağın qiymətinin bahalaşmasına etiraz edəcəklər. Aktivistlər təklif edirlər ki, etiraz əlaməti olaraq hər kəs bir həftə müddətində şəxsi maşınlarından istifadə etməsinlər. Azərbaycanda minimum əmək haqqı, yaşam səviyyəsi və digər iqtisadi göstəricilərə baxanda yanacağın konkret olaraq benzinin və dizelin qiyməti çox bahadır. Təbii olaraq bu qiymət kənd təsərrüfatının və ümumilikdə iqtisadiyyatın inkişafına mənfi təsir göstərir. Yanacaq qiymətinin baha olması öz növbəsində digər məhsulların və hətta xidmət sektorunun qiymətlərinin artmasına səbəb olur ki, bu da insanların şəxsi büdcəsinə çox böyük zərbə vurur. Bunun üzərinə kommunal xidmətlərin kosmik qiymətlərində gəlsək, insanların acınacaqlı maddi durumunu təsəvvür etmək çətin deyil. Avropada yaşayan bir qrup azərbaycanlı fəallar bununla bağlı aksiyaya keçirəcəklər. Onlar təklif edirlər ki, bu məqsəd iyun ayının 15-nə qədər bir həftə ərzində avtomobili olan hər kəs ölkə ərazisində avtomobilindən istifadə etməsin və beləliklə, hökumətdən ayı 92 markalı benzinin qiymətinin 70 qəpiyə, dizel yanacağının qiymətinin isə 50 qəpiyə endirilməsi tələb olunsun.
Aktivistlər həmçinin təklif edirlər ki, iyun ayının 15-inə qədər Kanal 13 internet televiziyası da olmaqla sosial şəbəkələrdə geniş izləyici kütləsi olan media platformaları bu haqda insanlara məlumat versin. Mövzu barədə verilişlər təşkil edərək qonaqlar dəvət etsinlər. Aktivistlər həmçinin xaricdə yaşayan fəallardan bu haqda mütəmadi olaraq canlı yayımlar təşkil edərək insanları bu sosial aksiyaya qoşulmağa dəvət etmələri, ölkə daxilindəki İctimai və siyasi fəallardan isə bu aksiyaya qoşularaq insanları maarifləndirmələri və aksiyaya cəlb etmələri xahiş olunur. Ədliyyə Nazirliyinin Tibb Baş İdarəsi həbsdə olan jurnalist Əfqan Muxtarlının səhhəti barədə rəsmi məktub göndərib. Məktubda Əfqanın səhhətinin kafi olduğu deyilir. Ədliyyə Nazirliyinin Tibb Baş İdarəsi hazırda məhbus həyatı yaşayan jurnalist Əfqan Muxtarlının səhhəti ilə bağlı müraciətə cavab verib. Bu barədə jurnalistin həyat yoldaşı Leyla Mustafayeva danışıb. İdarənin rəis müavini İftixar Qurbanovun imzaladığı cavab məktubunda qeyd olunur ki, Əfqan Muxtarlıya tibbi xidmətin əlçatanlığı təmin edilib. Azadlıqda düçar olduğu xroniki xəstəliklərlə əlaqədar o ilkin laborator instrumental müayinələrdən keçirilərək mütəxəssislər tərəfindən konsultasiya olunub. Sonuncu dəfə Əfqan Muxtarlıya laborator analizlər cari ilin aprel ayının sonlarında edilib. Daxili üzvləri ultrasonoloji müayinədən keçirilib. EKG olunaraq ürək fəaliyyəti yoxlanılıb. Kardioloq, nevroloq və avtomoloq tərəfindən konsultasiya olunub. Nəticədə sinir sistemi tərəfindən üzvi dəyişiklik izlənməyib. Daxili orqanlarında, o cümlədən böyrəklərində hər hansı patologiya və sidin ümumi analizinə qan aşkar edilməyib. Məktubu şərh edən Leyla Mustafayeva deyib ki, onları narahat edən ilk növbədə Əfqanın alt paltarında qan ləkəsinin aşkar olunması idi. Təəssüf ki, bu sənəddə həmin ləkənin necə düşdüyünü aydınlıq gətirməyiblər. Hər halda paltar Əfqanın olub başqasına məxsus yox. Özləri də təsdiq edirlər ki, Əfqanın durumu risklidir. Sənəddə də yazıblar ki, durumu kafidir. Yaxşı olsaydı, qənaətbəxş yaxud da əla yazarlar deyə Leyla Mustafayeva bildirib. O həmçinin deyib ki, Əfqan Muxtarlının sağlamlığına və həyatına görə məsuliyyəti hökumət daşıyır. Jurnalist Pərviz Həşimov saytına qoyulmuş bloklanmaya görə baş prokurora müraciət edib. Günün Səsi xəbər portalının rəhbəri Pərviz Həşimli baş prokuror Zakir Qaralova müraciət edib. Pərviz Həşimli müraciətində qeyd edib ki, ötən ilin iyun ayında baş verən Gəncə olayları zamanı saytda gedən yazılara görə portala giriş ölkə daxilindən bloklanıb və özünün ölkədən çıxışına qadağa qoyulub. Sayt rəhbəri əlavə edib ki, daha çox rəsmi qurumların açıqlamalarını yaysa da, bu yazılarla bağlı başlanmış cinayət işi üzrə şahid qismində dindirilib. Pərviz Həşimli baş prokuror Zakir Qaralıqdan xahiş edib ki, saytına qoyulan blok aradan qaldırılsın və onun ölkədən çıxışı təmin edilsin. Kim Chen In Trump-la uğursuz görüşü təşkil edənlərin həyatına son qoyub, Pxenyanın tətbiq etdiyi bu ən ağır cəzanın verilməsinə səbəb, ikinci samitdə Donald Trump və Kim Chen In arasında razılığın əldə olunmaması və samitin uğursuz təşkil edilməsi olub. Şimali Koreyada Kim Chen In və Trump samitinə məsul dövlət məmurları edam olunub. Hanoi şəhərində ABŞ prezidenti Donald Trump-la Şimali Koreya lideri Kim Chen In arasında baş tutmuş ikinci samitdən sonra 5 dövlət məmuru, eləcə də Koreya Xalq Demokratik Respublikasının ABŞ məsələləri üzrə xüsusi nümayəndəsi Kim Hyek Chol edam olunub. Pxenyanın tətbiq etdiyi bu ən ağır cəzanın verilməsinə səbəb ikinci samitdə Donald Trump və Kim Chen In arasında razılıq əldə olunmaması, samitin uğursuz təşkil edilməsidir. Eyni zamanda bildirilir ki, Kim Chen In birinci köməkçi Kim Yong Cholu uğursuz samitdən sonra ağır islah əməkçiləri ilə cəzalandırıb. Azərbaycanda Cümhuriyyət Araşdırmalar Mərkəzi adlı qurum təsis edilib. Qurum düşüncə mərkəzi kimi fəaliyyət göstərəcək. Azərbaycanda Cümhuriyyət Araşdırmalar Mərkəzi adlı qurum təsis edilib. Məlumat mayın 31-də təsisçilər tərəfindən yayılıb. Bildirilib ki, Cümhuriyyət Araşdırmalar Mərkəzi respublikaçı ideyaların məzmununu, təsirini, respublika idarəçilik formasının təşkilini, çeşidlərini, onun başqa idarəçilik formalarından fərqini, respublikaçılığın siyasi, hüquqi, iqtisadi,
sosial, mədəni və tarixi cəhətlərini araşdıran düşüncə mərkəzidir. CAM müstəqil bir qurumdur və əsas məqsədi yeni qanunvericilik təşəbbüsləri, mövcud problemlərlə bağlı mövqe sənədləri ilə çıxış etmək, qüvvədə olan qanunların hüquqi, sosial, iqtisadi ekspertizasını həyata keçirməkdir. Məlumatda bildirilir ki, CAM ölkədə fəaliyyət göstərən bütün siyasi-ictimai qurumlarla əməkdaşlığa açıqdır. Mərkəzin təsisçiləri arasında Real Partiyasının sədr müavini Natiq Cəfərli, Erkin Qədirli də var. O cümlədən Profesor Rəhman Bədalov, vəkillər Cavad Cavadov, Şəhla Hümbətova, ekspertlər Rəşad Şirinov, Vəfər Üstəm də idarə heyətinə daxildir. Hazırda CAM-ın direktoru Natiq Cəfərlidir. İdarə heyəti 2 illik təyin edilir. Bax belə, bugünlük bizdən bu qədər. Hər gün ölkə gündəmində və dünyada baş verən hadisələrdən xəbərdar olmaq istəyirsinizsə kanalımıza abunə olun və kanalda gedən verişlər, xəbərlər barədə daha çox insanın xəbər tutması üçün paylaşın. Hələlik!